Salam aleykum dəyərli izləyicilər. Növbəti Immerqazın ustanovkasındayıq. Yəni Immerqaz deməli Mini Elo modeli 28-lik. Prizelkada özünüz görürsünüz. Heç bir yeri düz gəlmədi. Sistemi yoruq, köhnə kombini dəyişirik. O ventildəki padaça da rahat açılıb bağlanacaq. Tələsik vurmuşuq biraz. Yəni eyni cərgədə olmadı.